Sumqayıtda narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 43 nəfər tutulub, həmin şəxslərdən 7 kilogramdan artıq müxtəlif növ narkotik vasitələr və psixotrop maddələr götürülüb. Paytaxtın Binə qəsəbə sakini Rauf Ələkbərli də eyni əmələ görə tutulub. Ondan 1 kilogramdan artıq narkotik vasitə götürülüb. Həmçinin onun İran vətəndaşı ilə əvvəlcədən razılaşıb, 1000 manat müqabilində narkotik vasitələri müxtəlif yerlərə çatdırdığı məlum olub. Paytaxtın Abşeron rayonunun Saray qəsəbəsində isə narkotik vasitə satan Asif Axundov ələ keçirilib. Həmin şəxsdən çəkisi 2 kilograma yaxın heroin, marihuana və psixotrop maddə aşkar edilib. Faktlarla bağlı araşdırmalar davam etdirilir.